Halloween yaxınlaşır Kanadada, dükanlarda belə əcaib şeylər satırlar. Məsələn, bu it 288 dollardır. 290 dollar verirsən, qoysan qapığa. Uzağı bir ay. Bir aydan sonra büküb qoysan şkafa. 398 dollar. Ha, bu 400 dollar versən belə bir dənə skelet nə olur? Qapında. Bu nədir la? Ağacda. Bu neçədir? 498, 500 dollar. 500 dollar verirsən bu çox böyükdür. Özü başda tərpənir. Amma belə bir ucuzları var. Məsələn, burada ağac var. Belə kasıblar üçün də var. Görün bunu neçədir? Bunlar ucuz olur. 288, 300 dollara. Çoluğunu pişirirlər. 65 dollar. Bax kasıb malı. Al qoy qapıya. Halloween eləsən də. Qonşudan qalma dala. Div də var. Bax burada bu mənə xoşuma gəlir. Bax bu 3 nəfər. Aa 80-dir mal hə. Idiots! Imbeciles! Yanından keçəndə danışır. Burada bax 3 nəfərdir belə. A disgrace to the forces of Oyda. evil. Bu adam qorxuya görəndə. 300 dollar, 288. Məsələn mən bunu alaram. Hələ yox. Yəni almaq olar. Özü baha deyil bu. 300 dollardır. 300 dollar yəni Hair of sunshine almaq olar. gold And lips red as the rose.